birisi. Her işin bir canlı əsər əllərin. Nə həkim, nə loğman anam, sən öpsən, sığallar ağrımı kəsər əllərin. Öz ömrün talansa eyninə gəlməz. Məni qəmli görsən, dodağın gülməz. Anam, bilirəm qocalıq əstirə bilməz. Əhsə, əhsə, intizardan əsər əllərin. Bizi boya başa çatınca sən bəlkə min namədəsən başa imirsən. Ey, bizi boya başa çatınca sən bəlkə min namədəsən başa imirsən. Kənərdə görmüsən, kənərdə görmüsən, qəmdə görmüsən. Şairin, alimin, dilsiz körpənin, böyük kənd, böyük şəhərlərin, kiçik kəndlərin ən həzin nəğməsi Əhmədov anadır, ana. Nəfəsin üzümə dəymir, nə vaxtdır? Əllərim qapını döymür, nə vaxtdır? Nigaran qalmışam, gör bir nə vaxtdır? Yaman darıxmışam sənin üçün, ana. Səni bu həftələr aylar istəyir. Saçın tək ağaran çaylar istəyir. Dünyanın özü də bugün layla istəyir. Yaman darıxmışam sənin üçün, ana. Qızına bilmirik, oduna qazın. Havası isimir otağımızın. Səni itirəndən sonra bugün duymuşam ki, ocağımızın közü, hərarəti anam gəlidir. Bütün anaya da anam anadır. Aləm bir yanadır, anam bir yana. Analara çan süqrə də şorda baldadır. Dizimin taqəti ay insanlar anam. Kənərdə görmüsən, qəmdə görmüsən. Sağ ol, Cəfərov. Kənərdə görmüsən, qəmdə görmüsən. Ömrüm ömrümə qatmışsan ana. Sən məni yaşadan unutamısan ana. Əzizim olam ağlar. Əzizim olam ağlar, mən ölsəm olam ağlar. Yad qızıyla, yad oğlu, hansı yalan ağlar. Aman ayda, ayda, aman ayda, ayda. Bir ucal deyirsən, ay atam, mən də yaltaqlıq eləyib xoşa gəlimmi? Atam, sənin görüşünə hər səhər axşam gündə bir alçaqla qoşa gəlimmi? Keçim nadanların ixtiyarına, kör baxım, muxamın iftixarına. Dostdan dosta deyim, yardan yarıma, keçsə bu arzum da başa gəlimmi? Məşhur olsa yüz ünvanım, yüz adım. Dırnağımı qaşı kimi uzadım. Sürmə çəkim, qaşa gözə gəlimmi? Ay ata, mənəm sən nazirlərlə tapışım. O qara çiflərdə xışın-xışın danışım. Elə bir alçağın ətəyindən yapışım. Ay ata, hoppanım ayaqdan. Qoqqulu kimi başa gəlimmi? Dedi, ay oğul, gəlmə. Sənə bu təhsili verən, sənə bu imkanı verən, səni bugünə çıxaran dövlətimizə, partiyamıza, xalqımıza, əxlaqımıza, Azərbaycanın mənəvi dəyərlərinə sadiq olu.
Diyarlar ağlayan güler nihayet. Diyarlar ağlayan güler nihayet. Benimle hoşman diye gelmiş. Hüsusen sevgalı arif muğamat var olan yerde muğamat var olan Benim de garibe tabiatım var Sabir kör olsam namerden gözlemerem Heç kəsin xətrinə dəymərəm inan Bu dünyada valla ay baqi Heç kəsdən yaralı söz demərəm Allah yaradanı qoymasın darda Ceyranı kəmətdə balığı torda İstər buza dönüm şaxtada qarda Alçağın ocağından köz demərəm Mən mənəmsə çox gəzmişəm dünyanı Bir yanı vaydırsa toydur bir yanı Silib yaddaşından Azərbaycanımı desələr qürbəti gəz istəmərəm. Doğma daşlarında, kəsiklərində hələ xırmanımın tozu qalıbdı. Yırtıq çofuzumun ətəklərində muxaqda hələ xırmanımın tozu qalıbdı. Muxaqda doğulub boylanmışam mən bugünə sabaha gələcəyimə. Açılıb atamın evindən sevgi pəncərəsi böyük dünyaya. Mənim gözlərimdə sizin yanınızdakı muxaq yamacım, uca Himalayım tiyanşanımdır. Fındıqlı bağlarım, tütün çöllərim, muxaqdakı ulduzlu kainatımdır. Qolumu dizimə güc qüvvət verən Qopes Kolya buradadır. Ramazan dayı da burada. Qəlbimə od verən, ədalət verən, əbədi soyulmaz Kolyam da burada. Uca binalardan, təyyarələrdən kəndimə enirəm yuxularımda. İlk dəfə gördüyüm adamlarla mən gəlib görüşürəm yuxularımda. İsti beşiyimdir doğulduğum kənd, bütün yer üzünə atıbdı kəmənd, mən də fırlanıram cazibəsində. Təşəkkür edirəm. Muxağın cazibəsi elə əsrarəngizdir ki, muxaqdan Amerikaya çatır bugün. Mən çox böyük hörmətlə muxağımızda minlərlə ailələr